sabrı, biliyi o verdi bizə. Sevgi ilə yol tapdı qəlblərimizə. Nur qatır o bizim gələcəyimizə, məni ən sevimli ilk müəllimi. Günlərlə çalışır, bizi öyrədir. Ana tək əzizdir, bunu bildirir. Gözəldir, qəşəngdir, çox dəyərlidir. Mənim ən sevimli ilk müəllimi. Əvvəl gələn tutub yazı yazmalı, İlk dəfə öyrədik bizə müəllimə, Vətəni sevməli insan olmalı, Hər zaman söyləyib şöhrət müəllimə, Bağban kimi bağ salandı, Günəş kimi nur saçandı, Dəhməti ilə qazanırdı, Hörməti izlətli şöhrət müəllimə. İlk müəlliməm, siz olmuşsunuz, bilik yolunda ışıq satırsınız, yeni zirvələr fəth etməyi, zəhmət çəkməyi siz öyrətdiniz. Əziz müəlliməm, şərət müəlliməm. Nurlu, təmiz gəlbli, ilk müəllimimsiniz mənim, sizi heç kəsə əvəz etmədi, əziz şöhrət müəlliməm mənim.